Daxili İşlər Nazirliyinin daxili qoşunlarının yaranmasından bu gün 29 il ötür. 1-ci Qarabağ müharibəsinə cəlb edilən daxili qoşunlar ilk döyüşünü 1992-ci ilin bu günü Ağdamın Boyəhmədli Papravənd kəndləri istiqamətində keçirir. Bu qoşun növü cəbhənin cənub istiqamətində də uğurlu əməliyyatlara imza atır. Daxili qoşunlar 1994-cü ilin atəşkəs müqaviləsi imzalanana qədər Qarabağ döyüşlərindən çəkilmir. Atəşkəsdən sonra daxili qoşunlar cəbhə xəttindən daimi dislokasiya yerlərinə çəkilərək öz əsas funksiyası ilə məşğul olur. İctimai asayişin qorunmasında və təhlükəsizliyin təmin olunmasında, cinayətkarlığa qarşı mübarizədə xüsusi əməliyyatların keçirilməsində fəal işlər. Daxili qoşunların ilk döyüşdüyü gündə onların yarandığı gün kimi qəbul edilir. 1-ci Qarabağ müharibəsində daxili qoşunların 9 hərbiçisi Azərbaycanın milli qəhrəmanı Fəxrəddinə layiq olur. 44 günlük vətən müharibəsində daxili qoşunların şəxsi heyətindən 66 nəfər şəhid olub. 346 hərbi qulluqçu isə yaralanıb. 4 nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. 1-ci Qarabağ müharibəsində olduğu kimi, vətən müharibəsində də daxili qoşunların xüsusi təyinatlıları vahid komandanlıq altında Azərbaycanın haqq işinin müdafiəsində fəal iştirak edib. İstər ön xəttdə, istərsə də cəbhə xəttinin arxasında məhz daxili qoşunlar ictimai asayişi qorumaqla yanaşı özünə məxsus döyüş tapşırıqlarını da yerinə yetirirdi. Prezident, Ali Baş Komandan İlham Əliyev ordu quruculuğuna, o cümlədən daxili qoşunların fəaliyyətinin təkmilləşdirilməsinə, sosial məişət şəraitinin daha da yaxşılaşdırılmasına, xidməti vəzifələrini layiqincə yerinə yetirən hərbi qulluqçuların mükafatlandırılmasına xüsusi diqqət yetirir. Azərbaycan Prezidentinin 2021-ci il 12 mart tarixli sərəncamına əsasən Daxili İşlər Nazirliyi daxili qoşunlarının 2 hərbi qulluqçusu vətən uğrunda 3 nəfər igidliyə görə, 7 nəfərin isə hərbi xidmətlərə görə medalları ilə təltif olunması bunun əyani göstəricisidir. Xatırladaq ki, Daxili İşlər Nazirliyinin vahid sisteminin mühüm struktur hissələrindən biri kimi daxili qoşunlar şəxsiyyətin, cəmiyyətin və dövlətin mənafeyini, vətəndaşların konstitusiya hüquqlarını və azadlıqlarını cinayətkar qəsdlərdən qorumağa, mühüm dövlət obyektlərinin, kommunikasiya qurğularının mühafizəsini həyata keçirməyə, ictimai asayişin mühafizəsini, ictimai təhlükəsizliyin təmin olunmasını, habelə qanunvericiliklə müəyyən edilmiş digər vəzifələri bundan sonra da layiqincə yerinə yetirməyə qadir və hazırdır. Bu tapşırıqları yerinə yetirməyə daxili qoşunların yüksək səviyyədə maddi-texniki baza ilə təminatı və şəxsiyyətin peşəkarlığı imkan verir.